Kanun 13 ailəsi olaraq sizlərə bu torpağın uğrunda canını fəda edən oğullarımızı tanıtmağa davam edirik. Şəhid Xəlilov Namiq İlyas oğlu 1992-ci ildə Şirvan şəhərində anadan olub. 1999-cu ildə 11 salı məktəbin 1-ci sinifinə daxil olub. Qəhrəman gizirimiz Türkiyədə və Gürcüstanda müxtəlif kurslarda iştirak edib, uğurlu nailiyyətlər əldə etmişdir. 2016-cı ildə aprel döyüşlərində Talışkənd uğrunda fəal döyüşərək fəxri fərman və medallarla təltif edilmişdir. Azərbaycan Prezidenti İlham Əliyevin müvafiq sərəncamı ilə Namiq Xəlilov ölümündən sonra vətəni uğrunda, Kəlbəcərin azad olunması uğrunda medalı, hərbi xidmətə görə medal, Azərbaycan ordusunun 100 illik medalı, şücaətə görə medalı, Azərbaycan Respublikası Silahlı Qüvvələri medalı, 2-ci dərəcəli medalı ilə təltif olunmuşdur və axırıncı dəfə isə Füzulinin azadlığı uğrunda döyüşərək şəhid olmuşdur. Xüsusi təyinatlı qüvvələrin giziri Şəhid Xəlilov Namiq İlyas oğlunun cənnətdəki ilk mövlüdündə şəhidimizi şəhər icra hakimiyyətinin başçısı, Qarabağ qaziləri, şəhid ailələri, şəhər ictimaiyyəti və digər qurumlar şəhidlər xiyabanında ziyarət etdi və ruhuna dualar oxudu. Daha sonra şəhidimizin adına ucalan xatirə lövhəsinin və bulağın açılışı olub. Açılışdan sonra şəhidimizin ailəsi ilə həm söhbət olduq. İlyas Xəlilov şəhid Namiqin atası. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, analara, atalara da səbir versin. Özü bu sənəti sevib, özü bu sənətə başlayıb, bu vətən yolunda qulluq edib də vətənə. Mənim dostum öldü, deməsi mənim dost idi. Evlad döyüydü, mənim oğlum döyüydü. Elə ki, o getdi, mən qaldım tək. Oğuldakı xüsusi təyinatda 10 ildə qulluq edir. Aprel döyüşlərində döyüşüb, orada da medalları var. Ondan sonra vətən müharibəsində Füzuli, Cəbrail, Suqovşan istiqamətlərində döyüşüb. Axırı dəfə Füzulidən ayın 4-də onunla əlaqə saxlamışam. Dedi, baba, hər şey yaxşıdır. Hər şey normaldır, narahat olmayın. Aynən olsun, axırıncı yüksəlikdə şəhid olmuşdu. O da dostuna kömək elədiyi yerdə. Elə bir ki, dostu yaralandı, bu yıxıldı yerə, bu başladı onun qanın kəsməyə. Onun sırf yanında olan uşaqlar qarşıda, yaralı uşaq. Üç nəfər idilər, ikisi şəhid olmuşdu, biri sağ qalmışdı. Namiq elə belə əlin atıb silahı götürüb belə oturmuş halda elə dönüb belə vurmağa olan atmışlar, buradan tutmuşdu, boş. İki dənə bronzletin arasında. İş yoldaşları gəlmişdi indi az gününə, onlar danışırdı, deyir, onun hesabına biz salamat qalmışıq. Bu öz, onları qoruyurdu, özü özün atırdı o da. Həm kəşfiyyətçi idi, həm rabitəçi idi. Vətən sağ olsun, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərə can sağlığı. Yəni onun haqqında danışmaq çox çətindir. Bir ana için çok çetindir onun hakkında danışmak. Yani o vətən yolunda şehit oldu. Özü seçti bu peşəni, özü getdi. Bu işə çok çekindirmek istedim. Aprel döyüşlerinin de iştirakçısı olub. Aprel döyüşlerinde de Lələt Efendi benim oğlumun dəstəsi alıb. Komandiri Şehid Murad Mirzəyevin başçılığı ilə Lələt Efendi de onları alıb. Çok çekindirmek istedim. Yəni, bu yoldan çəkinmədi. Dedi, sonacan dedi, gedəcəm. Axırda şəhid oldu. Yəni, bu qürur vericidir. Qürur verici qədər də çox acıdır. O qədər də acıdır, bir anı için evlad itirmək. Yəni, bunu bütün şəhid anaları məni yaxşı anlayar. Bütün 3000 şəhidin anası məni gözəl başa düşər. O his nə istir? Bilim, oğul kimi oğul, yəni şəhid olub deymirəm, oğul kimi oğul. Bilim, çox çətindir danışmaq. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Öz oğlum da onların içində. Onların qarşısında baş əyirəm. Bizə bir ad qoydular, getdilər. Bizim bir adımız var, şəhid anası. Bizə bir status qoydular, getdilər, şəhid anası. Bu adı daşımaq bizi için həm qürur vericidir, həm də çox çətindir. Bu adı ilə daşamalıyıq ki, onların adına layiq olmalıyıq.
Mən hörmətli prezidentimiz İlham Əliyevdən xahiş edirəm. Şirvan şəhərində onun adını əbədləşdirmək üçün hansısa bir küçənin adını versin. Hansısa bir məktəbə oğlumun adı verilsin. Az da olsa bu adla bizə təsəlli veriləcək. Az da olsa bizə təsəlli olacaq. Yəni çox istəyərdim oğlumun adı əbədləşsin. O elə bir yoldaş idi ki, həqiqətən bizim hamımız üçün çox ağırdı onun ikisi, çox ağırdı. Qanından can verdi yurda torpağa, övladın mürüdün əziz bayrağa, qoyunlu şəhidin soyub torpağa. Ana fəryadın. Şəhidlər məsumdur, nurdur, zeynətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir. Onlara sıçaqlama, şəhid anası.